Sabahınız xeyir olsun, səhər çağının əziz izləyiciləri. Efirimizə Nitq Mədəniyyəti rubrikası ilə davam edirik. Bugün nitq bacarıqlarından danışırıq. Təbii ki, dilin müəyyən qayda qanunları, normaları var. Amma bu kriteriyalar nitq bacarıqları üçün kifayət eləmir. Bundan başqa, psixoloji durumların da nitqimizə müəyyən qədər təsiri var. Bu mövzuda söhbətimizi studiyamızın qonağı, psixoloq Aytac Hüseynli ilə davam elətdirəcəyik. Hoş gəlmisiniz Aytac xanım. Çox sağ olun. Aytac xanım, bildiyimiz kimi yaxşı nitq qabiliyyətinə yiyələnmək üçün dilin müəyyən normalarını bilmək lazımdır. Amma bundan başqa, həm də insanın bir-biri ilə olan rəftarı, davranışı da nitq mədəniyyətinin əsas meyarlarındandır. Bəli, çox düzgün vurğuluyorsunuz. Ünsiyyət və mədəniyyət ikisi birlikdə formalaşıb. Tarixən, qədim vaxtlardan ünsiyyətin formalaşması, mədəniyyətin formalaşmasına bağlı olub və buna görə də bugünkü gündə də, 21-ci əsrdə də ünsiyyət və mədəniyyət bir-biri ilə sıx əlaqəlidir. Ünsiyyət o qədər geniş anlayışdır ki, biz həmişə ünsiyyət deyəndə ətrafdakilər ancaq başqaları ilə bizim ünsiyyətimizi başa düşürlər. Ancaq ilk növbədə bir insan bunu qavramalıdır ki, başqaları ilə bir insanın yaxşı ünsiyyəti ancaq həmən insanın özü-özü ilə etdiyi yaxşı ünsiyyətdən irəli gəlir. Yəni, biz özümüzlə monologdayıq daim. Özümüz özümüzə daim reportlar veririk günün sonu haqqında və ya başlanğıcı haqqında və ya bugün mən sizinlə danışarkən belə hazırda əslində daxilimdə görəsən necə danışıram. Buna daxili nitq deyirlər. Eynən, buna daxili nitq deyirlər. Yəni, özümüzlə monologdayıq əslində, daxili nitq deyirik özümüzlə. Və bir insanın öz daxili nitqi özü ilə necə səlisdirsə və ya öz duyğu və düşüncələrini özü-özünə necə daha səlis şəkildə çatdıra bilirsə, qarşı tərəfə də özünü o qədər yaxşı izah edə biləcək əslində. Buna görə də biz psixoloji olaraq insanların özünü necə təqdim etməsinə çox önəm göstəririk. Şəxsi həyatımızda belə, Nuraynə xanım, sizlə əyləşib bir fincan qəhvə içən bir dostunuzun özünü daha yaxşı təqdim edərkən, onu daha çox dinləmək istəyərsiniz, düzdür? Təbii ki, onun nitqi səlis olarsa, rəvan olarsa, anlaşılmalı olarsa, o mənim maraqlı olduğum mövzu haqqında danışarsa, mən onu daha çox dinləmək istəyərəm. Bəli, amma biz çox vaxt işgüzar tədqiqatlara baxırıq, psixoloji işgüzar tədqiqatlara müəyyən eləmək üçün ki, görəsən, bu həqiqətən ünsiyyət dedikləri, nitq mədəniyyəti dedikləri, insanların şəxsi həyatında və iş həyatında nə kimi müsbət və mənfi rolları var. Biz görə bilərik ki, iş yerində tutaq ki, iki nəfər işçi var, ikisi də eyni pozisiyada çalışır. Biri işi daha yaxşı bacarır, təhsili daha yaxşıdır. Bu işi ona versən, daha gözəl onu ərsiyə gətirər. Digəri isə savadca ondan aşağı, bacarıqca da ondan aşağı, mərifətcə də ondan aşağı səviyyədədir. Amma təqdimatı daha güclüdür. Amma təqdimatı və özünü ifadə ediş tərzi, bir işi gördükdə belə onu ərsiyə qoymağı, onun o gördüyü iş haqqında danışdığı, ifadə etdiyi sözlər, sərf etdiyi cümlələr o qədər aydın olur ki və səlist olur ki, qarşı tərəflər hər kəs elə bilir ki, demək ki, o işini ən yaxşı bacarandır. İnandırmaq bacarığı deyilir də bunun həmdə. Bəli, bir növ bu ünsiyyətin pozitiv cəhəti dediyimiz müsbət manipulyasiya adlandıra bilərik bunu. Bəs bizim ən çox etdiyimiz yanlışlar hansılardır ünsiyyət prosesində? Daha çox ünsiyyət prosesində biz nə üçün uduzuruq? Bunu dırnaq arası deyirəm, uduzuruq. Yenə deyirəm, bu uduzmaq iş həyatında, şəxsi həyatda ola bilər. Tutaq ki, mən sizinlə şəxsi bir söhbət edirəm. Sizə hansısa bir mövzunu inandırmağa çalışıram və ya sizə demək istəyirəm ki, Nurani xanım, xahiş edirəm, bizə qonaq gəlin. Və bunu sizə tutaq ki, aşılamaq istəyirəm ki, siz günün sonunda mənə qonaq gələsiniz. Bu zaman bizim qarşımızı kəsən şeylər istəklərimizi analiz etməmək. Necə deyə bilərəm? Görəsən, qarşı tərəfi necə tanıyıram? Ona necə xitab etməliyəm? Hər kəsi eyni yoldan təsir etmək olmur, təəssüf ki. Bəli, təbii ki. Birincisi, qarşı tərəfin hansı yoldan təsir edəcəyimizi bilmək. İkincisi, tələsməmək. Üçüncüsü isə hər kəs elə bilir ki, həyəcan ancaq onlarda var. Tutaq ki, onlar edə düşünürlər ki, ən məşhur aparıcılar belə efir zamanı həyəcanlanmırlar. Amma bu işin gərçəkdir ki, həyəcan bizim işimizin parçasıdır. Və bir məsuliyyətidir. Və bir məsuliyyətdir. Biz istər-istəməz bir cəmiyyət qarşısında çıxış edəndə həyəcan çox normaldır. Önəmli olan həyəcanın keçməsini gözləmək deyil. Çünki o heç vaxt keçmir. Həyəcanı idarə edə bilməkdir. Həyəcanın keçməməyi ilə bağlı dediniz. Amma bir şey də eşitmişəm, bu mənim çox xoşuma gəlir ki, həyəcan elə bir məfhumdur ki, o kalori
ətini yandırdığımız kimi yavaş-yavaş o kalorileri necə yandırırıq, həyəcanı da təcrübədə yavaş-yavaş o cür öhdəsindən gəlməyi bacarırıq. Bəli, bəli. Bunu əslində, belə deyim, emosional olaraq biz həyəcanı artıq öyrəşmiş oluruq. Bunu belə bir misalla izah eləsəm daha aydın olar. Bir mahnı çıxır, təzə deyək ki, ən sevdiyiniz müğənninin bir mahnısı çıxır. Ona ilk vaxtlar gündə 10 dəfə dinləyirsiniz, qulaq asırsınız o mahnıya, bezmirsiniz. Ancaq 20 dəfə dinləyəndən sonra, 30 dəfə dinləyəndən sonra, nə bilim, 100 dəfə dinləyəndən sonra artıq o mahnı siz üçün adiləşir və əvvəlki həyəcanı sizə vermir. Aha. Əslində bizim gündəli həyatımızda yaşadığımız həyəcan da budur. Həyəcan əslində dəyişmir, eyni qalır. Sadəcə bizim həyəcan haqqındakı düşüncələrimiz dəyişir. Yəni həyəcanlanmağın özünü belə həyəcanlanmaqdan xilas edirik, deyə bilərik. Deyə bilərik, bəli. Nəinki ünsiyyət zamanı, sırf yəni ünsiyyət psixologiyasının araşdırılması zamanı, eləcə də bir çox başqa mövzuların tədqiqatı zamanı biz müəyyən etmişik ki, səs tonu o qədər əhəmiyyətlidir ki, insanların psixologiyasının üzərində. İnsanların səs tonu əslində onların daxili dünyasından çox xəbər verir. Bəli, təşəkkür edirəm Aytaç xanım gəldiyiniz üçün. Mən təşəkkür edirəm, çox sağ olun dəvət üçün. Dilin yalnız qrammatik normalarını, qayda qanunlarını, tələffüz normalarını bilməklə nümunəvi nitqə yiyələnmək mümkün deyil. Təbii ki, bunlar bizim nitqimizə verilən ən birinci tələblərdir. Amma ali mədəni nitqin ən gözəl xüsusiyyətləri bir-birimizə dediyimiz gözəl sözlər və təbəssümdür. Görüşərik.